Azərbaycan televiziyası həm adının mənasına, həm də özünü belə rəsmi olaraq paytaxt hesab olunan Cənubi Koreyanın paytaxtı Seuldan xəbər verir. Bəli, bugündən etibarən ÖDT-nin jurnalistlər konfransı 2024 öz işinə başlayıb. Qeyd etmək istəyirəm ki, bu hazırda 12-ci dəfədir ki, məhz bu konfrans baş tutur. İndiyə qədər 11 dəfə müxtəlif şəhərlərdə məhz bu tədbir sahibliyə edilib. Hazırda 60-dan çox ölkənin 70-ə yaxın jurnalisti məhz burada iştirak edib. Ümumiyyətlə, indiyə qədər Cənubi Koreyada məhz bu tədbir çərçivəsində 600-dən çox xarici jurnalistə Seul ev sahibliyi edibdir. Bu günlər ərzində Seulla yanaşı Cənubi Koreyanın bir sıra digər şəhərlərində də məhz bu tədbirin belə deyək ki, davamlı olacaq və tədbir çərçivəsində konfrans və panel iclaslarına yanaşı əlbəttə ki, gəzintilər olacaq, turlar olacaq. Real olaraq mövzuya toplanacaq. Mövzu sənətən ibarətdir. Müharibə reportajlarında jurnalistikanın rolunu əhatə edir və bu günlər ərzində müxtəlif jurnalistlərin fikirləri dinləniləcək, onların sualları hazırda cavablandırılır və xüsusilə də hazırda bilirsiniz ki, dünya gündəmində dünyanın qlobal problemlərindən biri də əlbəttə ki, müharibədir və müharibənin həllində rolumuz nədən ibarətdir? Məhz bu ətrafda fikir mübadiləsi aparılacaq. Hələlik Seuldan çatdıracaqlarımız bunlardan ibarət idi. Sözü yenidən sizə ötürürük.